Amanali, buongiorno, spessano. ...56 kilogram çəki dərəcəsində baxa görək, dünən döyüşlər olmayıbdı, bugün iki görüşlər keçirilir, 8 boksçu var və bu görüşdə qalib gələn boksçu artıq yarım finala vəsiqəni təmin edəcək, Kənan Hüseynəliyev, o göy küncdə ringə daxil oldu və qırmızı küncdə Özbəkistan idmançısı Muradjon Ahmedaliyevdir. 56 kilogram çəki dərəcəsində, eləcə də super ağır çəki dərəcəsində biz səbirsizliklə gözləyirdik Cavid Çələbiyev və Məhəmməd Rəsul Məcədovun görüşlərini, ancaq təəssüf ki, ayıb onlar bu turnirdə iştirakına icazə vermədi, çünki həm Çələbiyevin, həm də Məhəmməd Rəsul Məcədovun ayıb pro boksinglər müqaviləsi var, APB-də iştirak edir onlar və bu səbəbdən də bu boksçular böyük payol turnirində mübarizəsinə icazə verilmədi. Qarşılıqlı zərbələr Kənan Hüseynəliyev, eləcə də Özbəkistan idmançısı da buna cavab verməyə çalışır. Muradjon Ahmedaliyev. Birinci raundda elə ki, fəaldır psikdəmi birinci raundda bu boksçu. Rəqibin həm qarın boşluğuna doğru zərbələr vurmağa çalışır, həm yüzünə doğru. Zərbəndə dəndir rəqibə Kənan Hüseynəliyev və doğrunda ilk raundu yaxşı keçirib boksçu. Əllə 6 kəqram çəkilə əcəsində maraldır ki, bilinmir hələ ayıb Cavid Çələbiyevin rəqibə süper ağır çəkilə əcəsində Məhəmməd Rəsul Məcədovun Avropa onlarda iştirakına icazə verəcək ya yox, bu da maraqlı olan məsələlərdəndir və əgər ayında onların Avropa onlarda iştirakına icazə verməsə o zaman onun çəkilərdə də belə deyək ki, proşluq yaranır, onun milli komanda məşqçiləri kimə şans verəcək, yəni digər boksçuların artıq şansları olacaq özlərini göstərmək üçün. Maraq doğurur, 56 kəqram çəkilə əcəsində biz baxaq, bu yarışda kimlə iştirak edir Azərbaycan milli komandası niyyətində Kənan Hüseynəliyevdən başqa Tayfur Əliyev var gənc Azərbaycan boksçusu, ilk dəfə olaraq bu yaxınlarda böyülə arasında Azərbaycan çempionatında birinci yeri tutan Tayfur Əliyev. Yəni bu iki idmançı iştirak edir bu yarışda. 9-19-19-10 hər üç hakim ilk raundda üstünlüyü Kənan Hüseynəliyev verdib, birinci raundda boksçumuz öz xeyrinə başa vurdu. WSP Ligasında 56 kəqramda Məhəmməd Qurbanov görüşür və Məhəmməd Qurbanov Mütev Olimpiadasına misin zəndəmək var ki, bir addım ondadır. Sadəcə, həmin misin zəndəm Ayıbanın qəbul edib etməyəcək bilinmir. Daha doğrusu, Azərbaycan Boks Federasiyasının həmin misin zəndəm qəbul edib etməyəcək ki, bilinmir. Second round. İkinci round başladı, ilk roundda boksçumuz həqiqətən çox yaxşı döyüşdü, rəqibə demək olar ki, heç bir şans vermədi. Yaxşı,
Yenə rəqibə yaxınlaşmağa çalışır. Rəqib Özbəkistan maçısı qapalı döyüşür. Yalnız üzünü qorumağa çalışır zərbələrdən. Və Kənan Hüseyin Əliyev isə ikinci raundda da pis döyüşmür hələ ki, boksçu. Və sağ əllədə yaxşı bir zərbə endirdi rəqibinə. İndi rəqibin ringin küncünə sıxışdıraraq boksçumuz ardıcıl zərbələr vurmağa çalışır. Ancaq Özbəkistan maçısı əli ilə tutub saxladı Kənan Söyləniyev. Ona imkan vermədi. Xeyli yordu rəqibini Kənan Hüseyin Əliyev, bu da bunu yaxşı aldı. Demək olar ki, döyüş başlayanla təzir altında saxladı Özbəkistan bankçısına və əlbəttə ki, Özbəkistan bankçısı bütün mübarizə apararkən yorulur. Çətinlik çəkir. Yavaş yavaş hissi olunur ki, artıq Muradcan Əhmədəliyev də fəallaşmağa başlayır. İkinci raundun sonlarına doğru, hələ 10 saniyə var ikinci raundun başa çatmasına. Görək ikinci raundda hakimlərin qiymətləndirməsi necə oldu? Məsələn, 18-20, 19-19 və 18-20-dir. Kənan Hüseyin Əliyev fərəki öndədir. İki hakimin əsasən Kənan Hüseyin Əliyev üstünlüyü var. Bir hakimin qiymətləndirməsində isə hesab heç-heçədir. Third round. Bu baxımdan Kənan qələbəyə yaxındır. Sadəcə, üçüncü raundda ruhdan düşmək olmaz. Üçüncü raundda bir qədər əvvəl kimi